Salam, hörmətli izləyicilər. Hoş gördük sizi. Azərbaycanın çox gözəl bir ölkəsindən sizi salamlayıram. Möhtəşəm bir obyekt təqdim edəcəm. Obyekt satılır. 2500 kvadratlı 2 mərtəbədir. Şəhərin tam mərkəzində yerləşir. Obyektin icarə addelləri var. Buyurun, keçək içəri, mən sizi təqdim edeyim. Buyurun, obyektimizə girək. Gördüyünüz kimi son dərəcə müasir standartlara cavab verən bir obyektimizdir. Obyektin paltar geyim addeli var. Uşaq, böyük, qadın, kişi ayrı-ayrıqdadır. Eskalatoru var, gördüyünüz kimi. Mən sizi tanış edeyim. Sağ tərəfdə olan vitrinlərindən uşaq addelidir bura, uşaq paltarlarıdır. Buranın aylıq arendası, icarəsi 10 min manatdır bu addeli. Sonra bizə market hissəsi var, onu keçəcəyik. Buyurun, gəlin yavaş-yavaş. Sol tərəfdə isə başqa bir aksesuarlar, ətir, saat, qol saatı filan. Obyektin mərkəzi havalandırma sistemi var, spirit kondisioner sistemidir hər tərəfdə. Buyurun, yavaş-yavaş keçək. Bu isə, baxın, zəhmət olmasa obyektimizin. Bütün müasir standartlara cavab verən bir tikilidir, yeni bir tikilidir, işlək bir obyektdir. Keçək, buyurun, baxın. Sırf uşaqlara aid olan bir məkandır desək, yanılmarıq. O dərəcə bir yüksək səviyyəli bir obyektdir. İkinci mərtəbəsində qalxaq. İkinci mərtəbəsində çox maraqlı bir görüntülər sizə göstərəcəm. Qalxaq ikinci mərtəbəmizə, karantin rejimi olduğu görə ekskalatlara fəaliyyəti diyandırılıb, buyurun. Əzləyəcəlim, ikinci mərtəbədə sol tərəfdə yenə gözəl xanımlarımız üçün satışda olan məhsullar var. Gördüyünüz kimi eynəklər, laqlar, kosmetologiya filan, hamısı gözəl. Sağ tərəf isə paltardır. Kişi geyimi ayrıdır, qadın geyimi ayrıdır. Buyurun, gəlin göstərək. Bu hissələr qadın geyimidir. Daha o başa razılaq qasıqlar hamısı ayrıdır. Sağ tərəf isə kişilər üçün nəzərdə tutulub. Çox gözəl bir obyektdir. Həqiqətən də rayon yerində, yəni daha doğrusu şəhər yerində, yəni bura şəhər sayılır. Çox gözəl bir şərait, infrastrukturu yadırlar əhali üçün. Yəni gəlirsən, alırsan, elə bir Bakının hansısa bir molundasan. O dərəcə. Ona görə də aldığı çox yaxşıdır. Bütün şəhər cəmaat hamısı bu obyektdən geyim üçün və xanımlar geyim üçün, uşaqlar üçün istifadə edirlər. Bu obyektin ofisi də var və müəyyən otaqları var, namaz otağı, mətbəx, hamam, əyəq yolları var. Mən sizə görsələyim hamısını, gəlin zəhmət olmasa.
Keçək obyektin xidməti otaqlarına. Buyurun. Bu isə mətbəxdir. İşçilər üçün burada mətbəx abidə eləmək üçün. Sağda bir otaqdır. Burada dərzidir. Aldığımız paltarları burada ayağını filan düzəltmək üçün bir yerdir. Solda namaz otağıdır. Bir dənə də hamam otağı var sağda. Qarşı tərəfdəki belə deyək, ambardır malları saxlamaq üçün. Belə böyük bir ambarı var. Gördüyünüz kimi mallar gəlir və bu ambarda saxlanılır. Buradan vitrinlərə vurulur və satışa çıxır. Malın qəbul hissəsini göstərdim sizə. Buyurun. Bu isə malın qəbulu hissəsidir. Buradan gəlir mallar, gördüyünüz kimi boşalır və vurulur ambara. Bu, sizə göstərdiyim geyimə aid olan hissələr idi. İndi isə keçək, əziz izləyicilər, ofisi göstərdim sizə və sonra isə obyektin digər hissəsi, yəni market bölməsinə keçək və oradakı şəraitlə tanış olaq. Buyurun. Dəyərli izləyicilər, nəzərinizə bir məlumat çatdırım yekun olaraq. Obyekt iki mərtəbədən ibarətdir. Birinci mərtəbəsi geyim və marketdən ibarətdir. İkinci mərtəbəsi isə təmiz geyim dükkanıdır. Bu üçün də qadın, kişi, bunlar ayrı-ayrıdır. Qadın, kosmetik, bunlar hamısı sizə göstərdim, hamısını gördünüz. 18 min manat aylıq icarəsidir. Yəni sahibi gəlir, adamı gəlir, 18 min alır, gedir. Obyekt satılır, sahibi tərəfindən satılır. İcarələr qala da bilər, qalmaya da bilər. Seçim sizindir. Qiymətlə bağlı aşağıda qeyd olunan nömrəyə birbaşa zəng vuracaqsınız. Sizə qiymət açıqlanacaq, deyiləcək. Allah xeyrinizi versin. Növbət çəkilişdə görüşərik. Sağ olun.